Bütün günü yemək istəyi, aşırı iştah heç də təkcə kökəlmək səbəbi deyil, həm də xəstəlik əlamətidir. Medisina xəbər verir ki, endokrinoloq Marina Maksimova iştahın gizli diabet ola biləcəyini açıqlayıb. Əgər gizli diabet inkişaf edirsə, analiz qanda şəkəri yüksək göstərməyə bilər. Çünki gizli diabetdə qlukoza səviyyəsi gecə saatlarında qalxır. Əgər xəstə səhər qan analizi versə, orada problem görülməyəcək. Gizli diabetin əlamətləri kökəlmə, damaqda qanama, dişlərdə problem, ağızda quruluq, güclü susama ola bilər. Dəridə qırmızı ləkələr, təpki, quruma, qaşınma olur. CD-yə tez-tez gedir, yorğunluq hiss edir. Diabeti vaxtında aşkar etmək lazımdır. Bunun üçün endokrinoloqa gedib bir sıra vacib analizlər verilməlidir. Gizli diabet sonradan digər xəstəliklərə yol açır.